Burada A matrisinin determinantını tapmaq üçün fərqli bir üsuldan istifadə etməyə çalışacağam. 3x3 ölçülü A matrisinin determinantını tapmağa çalışaq. Bu sütunu yenidən yaza bilərik. Bu sütunu yenidən yazaq: 4, 4, -2. İkinci sütunu da yenidən yazaq: -1, 5, 0. Burada ilk olaraq yuxarı sol diaqonal hissənin hasilini tapmalıyıq. Gəlin bunu göstərək. Bu hissənin hasili üstə gəl bu, üstə gəl bu. Selgəli çəkməyə çalışdım. Daha sonra bundan yuxarı sağ diaqonal hissəni çıxmalıyıq. Fərqli rəngdən istifadə edək. Çıx bu hissə və bu hissə və bu hissə. Bu bir qədər qarışıq görünə bilər. Çox qarışıq çəkmiş ola bilərəm. Əvvəlcə mavi hissəyə baxaq. 4 * 5 * 0 + (-1) * 3 * (-2) Bunları mötərizə daxilində yazaq. Gəl, 1 * 4 * 0. Bu ifadədən narıncı hissəni çıxmalıyıq. Yuxarı sağ hissədən sol hissəyə çəkilmiş diaqonalı çıxmalıyıq. 1 * 5 * -2, 4 * 3 * 0. Daha sonra bundan -1 * 4 * 0-ı çıxırıq. Bunların qiymətini hesablayaq. 4 vur 5 vur 0 0-a bərabərdir. Mənfi -1 vur 3 vur -2 müsbət 6-ya bərabərdir. 1 vur 4 vur 0 0-a bərabərdir. Burada isə 1 vur 5 vur -2 var. Bu -10-a bərabərdir. Burada mənfi olduğundan bu müsbət 10 olur. 4 vur 3 vur 0 0-a bərabərdir. Mənfi -1 vur 4 vur 0 0-a bərabərdir. Müsbət 6 üstə gəl 10 alınır. Bu 16-ya bərabərdir.